Ağdam Musiqi Kollecində Konstitusiya və Suverenlik ili çərçivəsində tədbir keçirilib. 29 aprel 2025-ci il tarixdə Ağdam Musiqi Kollecində Konstitusiya və Suverenlik ili çərçivəsində tədbir keçirilib. Ağdam rayon İcra Hakimiyyətinin və Ağdam Musiqi Kollecinin birgə təşkilatçılığı ilə baş tutan tədbirdə rayon İcra Hakimiyyətinin başçısının müavini Xəqani Nəzərov, Ağdam Musiqi Kollecinin direktoru Fehruz Səxavət və kollecin müəllim və tələbə heyəti iştirak etmişlər. Tədbirdə əvvəlcə Ulu Öndər Heydər Əliyevin və torpaqlarımızın azadlığı uğrunda şəhid olmuş vətən övladlarının xatirəsi bir dəqiqəlik sükutla yad edilmiş. Daha sonra iştirakçıların çıxışları ilə davam etmişdi. Çıxış edənlər Ulu Öndər Heydər Əliyev tərəfindən imzalanan 1 noyabr 1996-cı il tarixli fərmana əsasən hər il noyabrın 12-sinin ölkəmizdə Konstitusiya günü kimi qeyd edilməsindən, Azərbaycan Respublikası Prezidentinin 2024-cü il 19 sentyabr tarixli sərəncamı ilə Azərbaycan Respublikasında Dövlət Suverenliyi gününün təsis edilməsindən, Prezident cənab İlham Əliyevin müvafiq sərəncamı ilə 2025-ci il ölkəmizdə Konstitusiya və Suverenlik ili elan edilməsindən bəhs etmişlər. Sonda kollecin müəllim və tələbə heyətinin ifasında rəngarəng musiqi nömrələri tədbir iştirakçılarına təqdim edilmişdi. Polad Rüstəmli, Şəbnəm Aslanlı, Ağdam xəbərləri.